Heyvanların sevgisi və onların insan duyğularına həssaslığı mövzusunda hamı həmfikirdir. Sığınacaqlardan sahiblendirilən və ya küçədən isti yuvaya qovuşanlar sahiblərinə xüsusilə daha sıx bağlanırlar. Hətta bu şuurlu varlıqlar öz cəsarətləri və qeyri-şərtsiz sevgilərlə birlikdə insanların həyatını bir çox ağır vəziyyətlərdən xilas edəcək qədər də qəhrəmandırlar. Bu qədər mükəmməl olmaqlarına rəğmən, yenə də alçaq gönüllü olmaları və tək məqsədlərinin sevilmək olması onları daha da ucaltmırmı? Eyni zamanda görəcəyik ki, qəhrəmanlıq heyvan növünə görə də fərq etmir. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı və görmədim demə YouTube kanalımıza abunə olmağı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Gəlin indi bu qəhrəman heyvanlardan bəzilərini tanıyaq. Maraqlı pişik Vinni. Vinni zirzəmidə baş verən qəza nəticəsində dəm qazı sızan evdə yatmış sahibini miyovlayıb və pəncələri ilə cızmaqla xilas edən qəhrəman bir pişikdir. Sahibi pişiyin bu hərəkətlərinə görə çətinliklə də olsa, gözlərini açanda hərəkət qabiliyyətinin çoxunu itirmişdi. Təcili yardıma zəng edərək özünün və övladlarının həyatını çətinliklə xilas edən əməkdaşların gəlişi və ilk yardımdan sonra verdiyi açıqlama Vinninin daha çox dəyər görməli olduğunu göstərirdi. Çünki əgər pişik 5 dəqiqə daha gec hərəkətə keçsəydi, onlar hazırda həyatda olmaya bilərdilər. Doberman Xan. Hələ sahiblənməsinin ardından 4 gün keçmişdi ki, Xan evin 1 yaş yarımında olan körpəsi Charlottanın yanında evin həyətində hürərək aqressiv davranırdı. Anası baş verənləri dərk etməyə çalışarkən onlar Xanın əslində Charlottanı iri qəhvəyi bir ilandan qoruduğunu başa düşürlər. Hətta bu səbəbdən ilan qəhrəman it olan Xanı dişləyir. Xoşbəxtlikdən ilan zəhərini tam buraxa bilmir və müalicə olunan Xan sağlamlığına qovuşur. Ağ balina Mila. Nəfəs alma avadanlığı olmadan balinalarla dolu çəndə dalış edən bir turnirdə 26 yaşlı dalğıc da 20 fut dərinliyə dalaraq özünü sınayırdı. Lakin suya daldıqca azalan soyuqluğa görə bir müddət sonra dalğıcın ayaqları donur və o hərəkət edə bilməyəcək hala gəlir. Nəfəs almaqda da çətinlik çəkməyə başladığı anda Mila adlı ağ balina onun ayaqlarından itələyərək suyu səthinə çıxmasına kömək edir. İnsanlarla sıx təmasda olan və ağzı yumşaq olduğu üçün dalğaca da zərər verməyən Milanın sayəsində dalğıc boğulma təhlükəsindən xilas olur. Pitbull Kilo. Ev sahibi və sevgilisi evdə olarkən qapı döyülür və kargo paltarında olan bir adam qapıda paketlərini uzadırdı. Bu zaman cihazının işləmədiyini və evin içindən qələm götürərək əl ilə imza ala biləcəyini bildirərək ev sahibini uzaqlaşdıran kuryer evin içərisində oğurluq üçün ətrafa baxınırdı. Elə bu vaxt Pitbull Kilo bunu anlayır və sahibini xəbərdar edir. Bunu görən kuryer panikaya düşərək atəş açır. Kilo'nun başına dəyən güllə onu boynundan da yaralayır. Baytarda müalicə olunduqdan sonra möcüzəvi şəkildə sağalmağa başlayan Kilo hətta həmin hadisədən 3 gün sonra ayağa qalxır. Əsl qəhrəman. Donuz Lulu. Lulu'nun sahibi qəfil infarkt keçirərək yerə yıxılmışdı. Bunu anlayan Lulu dərhal evdən çıxıb küçədə maşınların qarşısına atıldı və yoldan keçənlərin diqqətini cəlb etməyə çalışdı. Reaksiya verən həssas insanlardan biri tərəfindən izlənilən Lulu ona sahibinin vəziyyətini göstərmiş oldu. Beləliklə, gələn təcili yardım sayəsində sahibinin həyatı xilas olur. Alman Oviti Buddy. Sahibi Buddy'ni cəmi 2 aylıq olarkən sahiblənmişdi. Bəzən xəstəliyi səbəbindən panik ataklar keçirirdi və o Buddy'ni bu vəziyyətlərdə təcili yardıma zəng edə bilməyi öyrədirdi. Buddy cəmi 2 yaşındaykən sahibinin keçirdiyi panik atakı anlayıb, dişləri ilə telefondan yığdığı təcili yardım xəttinə hürdü və ulamağa başladı. Bu da təcili yardımın gəlməsinə səbəb oldu. Huşsuz vəziyyətdə tapılan ev sahibi Buddy sayəsində bir neçə gün xəstəxanada qaldıqdan sonra sağlamlığına qovuşdu. Tutuquşu Willi. Uşaq baxıcısı və tutuquşu Willinin sahibi olan Megan Howard baxdığı 2 yaşlı körpə üçün kiçik tortlar bişirmiş və soyması üçün masaya qoymuşdu. Bir neçə dəqiqəliyinə vanna otağına getdikdə içərdən tutuquşu Willinin dəli kimi qara çırpması və ana körpə deyə qışqırığını eşidir. Qaydanını anlayır ki, körpə yediyi tortdan boğulur və üzü getdikcə göyərir. Təbii ki, Heimlich texnikası ilə körpəni boğulmaqdan xilas edən sahibinin köməyinə Willinin gəldiyini inkar etmək olmaz. Labrador Tang. 1919-cu ildə ET adlı gəmi fırtınanın təsiri ilə qayalara çırpılır və 93 ekipaj üzvündən biri sirkələnmənin təsiri ilə suya düşür. Kömək istəyən insanlar arasından gəminin iti Tang ağzına bir kəndir alaraq dənizə atılır.
soyuq suya fikir vermədən metrlərlə üzən cəsur it qayanın yanına gələndə onu tapanlar onun ağzındakı kəndiri görüb və bu yolla gəmini taparaq 92 nəfərin həyatını xilas edə bildilər. Bu cəsarətin ardınca tank da medala layiq görüldü. Keçi Meni. Keçi Meninin sahibi Avstraliyalı fermer Noel Osborne insanlardan uzaq bir yerdə yıxılaraq bombasını sındırır və hərəkət edə bilmir. O vəziyyətdə olduğu yerdə 5 gün qalmalı olan adama Meni adlı keçisi kömək edir. Soyuq və yağışlı gecələrdə onu qucaqlayır və isti saxlayır. Südü ilə də qidalandırır. Daha sonra dostları tərəfindən axtarılıb tapılan Noel Osborne keçirdiyi müddətdə tək olsaydı, bu yerdən sağ çıxmaya bilərdi. Rottweiler Toby. 2 yaşlı Toby'nin sahibi ona boğulma zamanlarında nələr edəcəyini öyrətməyə çalışsa da buna nail ola bilməmişdi. Bir gün sahibi həqiqətən boğulanda Toby 45 yaşlı qadının sinəsinə atılaraq boğazındakı meyvəni çıxartmağa kömək etdi. Özünə gələn qadının ilk gördüyü şey Toby'nin onun üzünü yalaması idi. İngilis Spaniel iti Honey. 5 aylıq Honey və Michelle avtomobillərində səyahət edərkən bir yamaçdan aşağı yuvarlanaraq qəzaya uğrayırlar. Baş aşağı olan avtomobilin içində baş aşağı ilişib qalan adamın yeganə ümidi balaca iti idi və son can halıyla itinin xaltasını sərbəst buraxır. Özünü xilas edən it yarım mil qaçır və insanların diqqətini çəkərək onları qəza yerinə gətirir. Honey'nin sürəti sayəsində çox gec olmadan müdaxilə edilə bilir. Phil Nignog. 8 yaşındakı Amber ailəsi ilə birlikdə Taylandda tətildə idi. Ən gözəl hissəsi də 4 yaşındakı Phil Nignog ilə keçirdikləri zaman idi. Filin belinə minib sahibi ilə birlikdə sahilə endikləri anda fil təlimçisi suda balıqlarla məşğul olarkən Nignog bir şeylərin tərs getdiyini anlayıb sahilin tam tərsi istiqamətinə doğru qaçmağa başlayır. Yaxınlaşan tsunamidən balaca uşağı xilas edən filə daha sonra çatdıqlarında uşaqla qucaqlaşdıqlarını və təhlükəsiz yerdə olduqlarını görürlər. Chihuahua Cici. Balaca it Cici və sahibi Meryl Lane çimərlikdə günəşlənərkən Cici səssiz yoxsundan bir anda fırlayıb özünü qumlara atır. Atlanarkən stulunu belə çevirib heç görülməmiş bir şəkildə qəribə davranışlar sərgiləyib. Gözlərini dikən balaca itin göstərdiyi istiqamətə baxdıqlarında açıq dənizdə sörf taxtaları çevrilmiş və başlarını dalğalara görə çətinliklə yuxarıda tutmağa çalışan 2 qadını görürlər. Yardım qadınlara çatana qədər sakitləşməyən Cici ancaq hər şey normal axarına döndüyündə təkrarən stoluna qayıdır. Həyatları xilas olan qadınlar və otel rəhbərliyi bu balaca qonağın qəhrəmanlığını mükafatlandırır. Pişik Puding. Puding küçələrdə yaşayan sahibsiz bir pişik idi və Amy Jung onu öz isti evinin qapısını açaraq sahiblənmişdi. Hətta Pudingin yaxın dostlarından olan Vimsi də bu ailənin üzvü olmuşdu. Həmin gecə Jung yataqda olarkən şəkərli diabet səbəbilə tutma keçirirdi. Puding onun əlini dişləyərək onu oyatmağa və oğlunu çağırmaq üçün dürtmələməyə çalışırdı. Bir yandan da miyavlayan pişiyin səsini təəssüf ki, oğlu eşitmirdi. Daha sonra bunun üzərinə sahibəsinin oğlunun yatağına gedərək tullanıb miyavlayan Puding sayəsində oğlu oyanır və anasına dərmanını verir. Bu, həyat xilas edən davranışdan sonra Puding professional olaraq da sahibəsinin tutmalarını hiss edib köməyə çağırmaq üçün peşəkar təlim almağa başlayır. Belə dəyərli izləyicilər, bu videomuzda da bizdən bu qədər. Bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı və görmədim demə YouTube kanalımıza abunə olmağı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir.